Avropada koronavirusun sürətlə yayıldığını müşahidə edirik və maska taxmaq zərurətə çevrilib. Maskalardan istifadəyə gəldikdə isə, onlar o halda əhəmiyyətlidir ki, digər zəruri tövsiyələrə də effektiv şəkildə əməl olunsun. Vaksinlərin hazırlanması ilə bağlı yaxşı xəbərlər gəlsə də, onlar COVID-19-un qarşısını tam ala bilməyəcək. Bu sözləri Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Bürosunun noyabr ayının 24-də keçirilən brifinqində Regional Büronun rəhbəri Hans Henrik Kluge deyib. Onun sözlərinə görə Vaksinlər o zaman effektiv olacaq ki, bütün dünya ölkələri onlardan istifadə etmək imkanına malik olacaqlar. Klyuga həmçinin məktəblərin onlayn şəkildə öz təhsillərini davam etdirməsi məsələsinə də toxunub. Onun sözlərinə görə onlayn təhsil hərə bil müddət aktual məsələ olaraq qalacaq. Tədbirdə iştirak edən Real TV-nin əməkdaşının COVID-19-a ikinci dəfə yoluxma ilə bağlı sualını isə Avropa Regional Bürosunun sözçüsü Lyuba Negru cavablandırıb. Biz antitellərin nə qədər çox saxlanılmasını hələ ki öyrənirik. Ötən həftə araşdırma məlumatları dərc olunmuşdur. Məlumatlarda deyilir ki, COVID-19-a yoluxandan sonra onun bədəndə cavab reaksiyası formalaşır. Sizin COVID-19-a yoluxub-yoluxmamağınızdan asılı olmayaraq, əsas məsələ səhiyyə orqanları tərəfindən verilən tövsiyələri əməl etməkdir. COVID-19-u bir dəfə keçirmisinizsə, bu sizi tamamilə qorumur, dən azad etmir.